Noyabrın 30'unda Yevlax rayonunda yerleşen El televiziyasında yayınlanan 100% futbol verilişinin 3 yaşı tamam olub. Bununla əlaqədar olaraq El televiziyasının əməkdaşlarından ibarət El komandası ilə Qəbələ şəhərinin eyni adlı klubunun futbolçuları arasında dostluq maçı keçirilib. Oyunu 100'ə yaxın futbol azarkeşi izləyib. Görüşdə Qəbələ klubunun əsas heyətinin oyuncularından olan Kamanan, Dodo, Röşən Əmiraslanov və digər məşhur futbolçular da forma geyinib. Dostluq görüşü 4-2 hesabı ilə adı çəkilən klubun xeyrinə yekunlaşıb. Qeyd edək ki, maçda Qəbələnin qollarını Kamanan, Aleksandr Certeganov, Dodo və Röşən Əmiraslanov imza atıb. El komandasının heyətində isə qolları 100% futbol verilişinin aparıcısı Bəhruz Musayev və efir rejissoru Cavid Xəllov vurublar. Futbol verilişinin 3 yaş tamam aldığına göre təbrik edilen, uzun ömürlü olsun, daim olsun verilişiniz. Proqramlarınızı demək olar mütəmadi izləyirəm. Çox savadlı verilişler hazırlayırsınız, maraqlı verilişler hazırlayırsınız. Ona göre de teşekkürümü bildirirəm. Yani həmin bu verilişdən bütün Azərbaycanın gəncləri, bütün futbol severleri yararlanır. Ve onun da kısa bir zamanda bəhrəsini bütün Azərbaycan görəcək. Görüşdən sonra Qəbələ Futbol Klubuna El Televiziyasının adından diplom təqdim olunub və sonda xatirə şəkil çəkdirilib.